İmam buyurur ki, bəli, ilahi özün mənə kömək elə ki, bu ayda oruçlama necə? Bikəffil cəvarih ən məasik. Elə olmasın ki, yalnız elə aclıq və susuzluq. Necə oruç tutaq? Cəvahiri. Cəvari bədən üzvlərinə deyil. Zahiri bədən üzvlərinə cəvarih deyil ki, biz öz bədən üzvlərimizi qoruyaq sənə günah etməkdən. İndi başqa aylarda şeytan vəsvəsə edirdi, nəfsün səni alladırdı, bəzən günah edirdin, bu ayda özü qoru. Orucu elə tut ki, bədən üzvlərdə. Ramazan ayının birinci günün duasında belə var ki, ilahi, mənim orucumu oruç tutanların orucundan, qiyamımı da, namazımı da namaz qılanların namazından qərar ver. Həmişə mən deyirəm ki, axı biz oruç tutduğumuz halda bu duanı edirik. Mən oruç tutmuşam, elə oruç tutanam da. Oruç tutanların orucundan qərar ver, bunun mənası nədir? Burada təfsirdə buyururlar ki, oruç tutmaq da fərqlidir. Bəzilər oruç tutanda yalnız və yalnız elə aclıqdan, susuzluqdan, yəni bundan ibarətdir. Ancaq o 8-9 dənə orucu batil edən şeylərdən qorunurlar. Amma yenə də Ramazan ayından əvvəldə olduğu kimi qulaqları ilə, hər nəyi eşidir gözləri, hər şeyi görür dilləri, hər şeyi danışır. Yox, belə olmasın. Mən istəyirəm Ramazan ayında elə oruç tutam ki, dilim də oruc ola, qulağım da oruc ola, gözüm də oruc ola. Bu mənim öz sözümdür. İmam buyurur ki, İlahi və istimaliha fihi bima yurzika. İlahi, istəyirəm burada bu ayda özün kömək olasan, bu bədən üzvlərimi işlədəm elə şeylərdəki sən razısan. Yəni artıq bu ayda başqa şey danışmayayım. Dilimlə gedim, Quran oxuyum. Hər şeyə baxmayayım. Qurana bax. Məsələn, Quran oxumasan da Quranın səhifəsinə, xətlərinə sən nəzər eləsən, özü nədir? İbadətdir. Həqiqi imandan, zahiri imanın nəyi vardır? Fərqi vardır. Bəli, əksər müsəlmanlar indi bu Ramazan ayında oruç tuturlar. Amma oruç tutmağın şərti şürtü var. Hətta xanım Zəhra salamullah əleyhadan belə bir hədisi vardır ki, təəssüflər olsun, buyurur ki, bəziləri oruç tuturlar, amma oruç tutmaqdan onlar üçün yalnız aclıq və susuzluq qalır. Yəni, bu o belə olmamalıdır. Yəni, bu da bu fürsətdir. Yəni, bu, mən oxuyacam bəzi məsələlərə işarə edəcəm. Belə İmam Səccad əleyhissəlam öz kəlamındadır. Deyir ki, İlahi, bu ayda elə eləşə mən bu işləri edim. Bir-bir ad aparıb ki, inşallah vaxtımız olsa onlara işarə edəcəm. Bu ayda deyir və təkid edir bu aya. Duanın sonuna gəlib çatanda deyir ki, İlahi, mən ki, bu şeyləri səndə bu ayda istədim, amma bu aya məxsus olmasın. Duanın sonunda mənim səndən istəyim budur ki, elə bu davamlı olsun, digər aylarda da. Əgər yəni bu ayda gözümü qoruya bildimsə, ağzımı qoruya bildim, dilimi qoruya bildim, bütün bədən üzvlərim günahdan qoruya bildimsə, bu davamlı olsun digər aylar üçün. Yəni, bu bir dənə müqəddimədir. Şeytanı Allah Taala bu ayda bağlayıb, amma biz onu bağlı saxlaya bilər, elə digər aylarda da bizim tərəfimizə gəlməz.